Ötən gün Azərbaycan Prezidenti İlham Əliyevin imzaladığı sərəncam ölkəmizin ərazi bütövlüyü və müstəqilliyi uğrunda şəhid olan qəhrəmanlarımızın ailələrinin, həmçinin qazilərimizin mənzil və fərdi evlə təmin olunmasına hesablanıb. Sərəncamdan irəli gələn məsələlərə görə onların mənzil şəraitinin yaxşılaşdırılması 2021-2025-ci illəri əhatə edəcək. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirdi ki, yeni sərəncam həm vətən müharibəsi qazilərinə və şəhid ailələrinə, həm 1-ci Qarabağ savaşında şəhid olanların ailələrinə, həm də Çernobil əlillərinə aid olacaq və proses mərhələlərlə həyata keçiriləcək. 4500 nəfərdə qədər şəhid ailəsi və Qarabağ əlli mənzil təminatından hələlik həyata keçirilməyibdir, növbədədir. Onların da qısa müddət ərzində və sistemli şəkildə növbəsi və ehtiyacına uyğun olaraq mənzil təminatının həyata keçirilməsi üçün də cənab prezident dünən verdiyi sərəncamla həm Əmək və Sosial Müdafiəsi Nazirliyinə, həm İqtisadiyyat Nazirliyinə, həm də yerli icra hakimiyyəti orqanlarına öz tapşırıqlarını verdi. Belə ki, icra hakimiyyəti orqanları növbədə olan şəhid ailələrinin və Qarabağ müharibəsi əlillərinin siyasını təqdim edəcəklər Əmək və Sosial Müdafiəsi Nazirliyinə və Əmək və Sosial Müdafiəsi Nazirliyi də İqtisadiyyat Nazirliyi ilə birgə il bəyil nə qədər mənzil tikilməlidir, nə qədər fərdi yaşayış evi tikilməlidir, birinci dərəcədə ehtiyacı olanları müəyyənləşdirilməlidir və təxminən mən hesab edirəm ki, ildə 1000-ə yaxın şəhid ailəsi və Qarabağ əhalisinin mənzillə təmin olunması imkan verəcək ki, 5 il ərzində bütün 2014-cü ildən 21-ci ilə qədər növbədə duranların hamısının mənzil təminatı həyata keçirilsin. Eyni zamanda, hansı ki biz indi 2-ci Qarabağ savaşında, vətən müharibəsində əlil olan və şəhid olan bizim soydaşlarımız da var. Onların da içərisində şübhəsiz ki, mənzil şəraitini yaxşılaşdırmağa ehtiyacı olan və yaxud ümumiyyətlə ev olmayan insanlar var. Onların da mənzil təminatı qısa müddətdə həyata keçiriləcəkdir. Kənd yerlərində yaşayanlar isə torpaq sayəsi ilə təmin ediləcək. Vətən müharibəsindən sonrakı mərhələdə şəhid ailələri və qazilərin sosial rifahının, mənzil şəraitinin yaxşılaşdırılması dövlət üçün prioritet məsələdir. Şəhid ailələrinə verilən prezident təqaüdünün məbləğinin artırılması, yaşat fondunun yaradılması dövlətin onlara verdiyi dəstəyin bariz nümunəsidir. Şəhid ailələrinə verilən təqaüd 300 manatdan 500 manata çatdırıldı. Qarabağ əhalilərinin təqaüdləri təxminən 50-60% həcmində, yəni 50 dərəcəsindən asılı olaraq artırıldı. Milli qəhrəmanlara verilən təqaüd 1500 manatdan 1800 manata çatdırıldı və yeni bir təqaüd növü təsis olundu. Vətən müharibəsi qəhrəmanına 2000 manatlıq bir təqaüd verildi. Eyni zamanda Böyük Vətən müharibəsi iştirakçılarının da təqaüdləri 150 manatdan 300 manata qaldırıldı. Amma bu təqaüdlər onların aldıqları pensiya və müavinətdən əlavə verilən bir dövlət təminatıdır ki, bu da onların sosial vəziyyətlərinin daha da yaxşılaşdırılmasına xidmət edəcəkdir. Eyni zamanda icra hakimiyyəti orqanlarında şəhid ailələri və vətən müharibəsi əlilləri ilə iş şöbəsinin yaradılması, həm yerdə problemlərin vaxtında öyrənilib mərkəzi icra hakimiyyəti orqanlarına çatdırılmasını təmin edəcəkdir. Həm də şəhid ailələrində, Qarabağ əlillərində hər bir rayonda konkret üst tutacaqları ünvanlar müəyyənləşəcək, şəxslər müəyyənləşəcək. Bu mənada problemi isti-isti həll etmək üçün imkan verəcək. Bundan başqa şəhid ailələrinin üzvləri növbədən kənar işlə təmin ediləcək. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirdi ki, məsələ parlamentin iclasına çıxarılacaq və məşğulluq haqqında qanuna dəyişiklik ediləcək.